Baxaq indi Analyze-ın data menüsünə. Burada refresh görürük. Refresh məlumatlarımın yenilənməsidir. Misal üçün, əgər mən diqqətlə baxsam görərəm ki, macəra janrından aksiya janrından 362 və 900-dür. Əgər gəlib hər hansı bir, misal üçün, məlumatın olduğu hissədən, tutaq ki, hansılar idi? Macəra və komediya. Daha doğrusu, action. Action'ı macəra desəm, adventure, okey desəm, baxın, analyze, refresh deyən kimi bu məlumatlarım gördünüz, biri artdı, biri azaldı. Yəni, dolayısıyla onunla cari, belə deyək, database'im üzərində hər hansı bir dəyişiklik edəcəyim halda nə edirəm? Refresh deyirəm, bu hissəyə də yansımış olur. Amma diqqətlə qulaq assaz mən nə deyirəm? Cari database'im, yəni bu database. Mənim bura gəlib yeni məlumat əlavə eləməyim bura aidiyyatı yoxdur. Nəyə görə yoxdur? İndi baxaq. Baxın, mən standart olaraq sildim bu hissəni və gəlin bu sonuncu əlavə elədiyimizi bəxsilək. Hər hansı bir məlumat bazam üzərində pivot table tətbiq edəcəyim halda nə edirəm? Pivot table deyirəm və sınırlı bir məlumat seçirəm. A1-dən R3726-ya qədər. Okey deyirəm, bu həmin hissəyə pivotumu tətbiq edir. Və dolayısıyla sabah yeni bir məlumat əlavə edəcəyim halda mən 3727-ci sətrə əlavə edirəm. Ki, o artıq mənim pivot table-ma aidiyyatı yoxdur. Onu necə görə bilərik? Misal üçün, belə edək, janrı göndərdim bu hissəyə, janrı göndərdim bu hissəyə, sayıları mənə verdi. Aha, misal üçün, action janrı 899-dur. Əgər gəlib mən burada, gəlin bu hissəni silək. Aha, action janrında yeni bir film əlavə edəsəm, 899 sayı nə qədər refresh desəm də heç vaxt yenilənməyəcək. Sağ düymə refresh eyni şeyə bərabərdir. Çünki yenə deyirəm, məlumatım 3726-ya qədər idi. Yaxşı, bəs bunu tənzimləməyin hansı yolları var? Gəlin indi ona baxaq. Bunun üçün Analyze bölməsində Change Data Source hissəsi var. Deyir ki, məlumatımı sən buradan düzelt. Ki, mən bu 6-nı 7 edəcəyim təqdirdə, okey desəm, artıq 900 olmuş oldu. Amma hər dəfə yeni məlumat əlavə edəndə mən girim oradan o şəkildə məlumatlarımı artırıb, o biraz vaxt itkisi olar və biraz da qeyri-peşəkarlıqdır. Bəs onu tənzimləməyin hansı yolları var? Əgər mən hər hansı bir hissə üzərində pivot table tətbiq eləyirəmsə və həmin məlumatların dinamik şəkildə hər dəfə əlavə edəndə pivotuma yansımasını istəyirəmsə, baxın, insert pivot table dediyimiz halda biz gərək bu şəkildə bütün sütunu seçək. Baxın. Bütün sütunu seçdim və okey dedim. Artıq gəlib mənim bütün məlumatlarım, misal üçün ölkə və hər ölkə üzrə sayı göndərdim. Misal üçün, mən deyək, Çində çəkilən kino sayın 14-dür. Əgər mən gəlib yeni məlumat əlavə eləsəm bura, baxın, kopyaladım, əlavə elədim. Və ölkə hissəsinə, gəlin birinci sətri freeze edək. Also freeze top row. Demək, ölçü hissəsinə Çin yazsam. Gəlib buradan Analyze. Refresh deyən kimi, baxın, 15 olmuş oldu. Daha mən gəlib bir də buradan Change Data Source-dan məlumatımı əlavə eləmədim. Çünki mən ümumilikdə sütun seçdiyimə görə o hissəyə yansıdı. Bunu dinamikləşdirmənin digər yolu isə pivotu silirəm. Nədir? Baxın, bu hissələrdə silirəm. Mən əvvəlcə məlumat bazamı table formatına çevirirəm. Ctrl-T, qısa yolu və OK. Ki, artıq dizayn menusundan görən ki, table formatındadır. Table formatına nəyə görə çevirdim? Gəlin indi onu deyək. Çünki mən artıq bura bir yeni məlumat əlavə edəcəyim halda, bu da table'ın bir hissəsi olduğuna görə, o gəlib table formatına düşmüş olur. Daha doğrusu gəlin belə eləyək. Table formatında tətbiq edəndə yenə həm hissəni bir yerdə seçək. Gəlin elə dizaynda size table deyək. Burada ümumilikdə bu sütunları seçək. Artıq mən gəlib bura yeni bir məlumat əlavə edəcəyim halda, bu table'ın bir hissəsi olduğuna görə nə edirəm? Hətta table'ın adını da buradan dəyişirəm. Tutaq ki, yazıram film. Baxın, bunu tətbiq eləməyin yolu nədir? Yeni bir səhifə açdım və səhifənin içərisində
Gəlib insert pivot table. Baxın, bu şəkildə seçmə edəcəm də. Gəlib burada məlumat seçməyimə ehtiyac yoxdur. Sadəcə həmin o table'ın adını yazıb, film yazıb. OK klikləsəm, həmin o film table üzərində mənə gəlib pivot table hazırlamış olacaq. Baxın. Çünki mən pivot tətbiq eləyəndə diqqətlə baxsam görürəm ki, bura nə yazılıbdır? Table and range. Table və range. Cədvəl və belə deyək, table və diapazonu tətbiq eləmək olar. Bu bunun yolu idi.